kızlar, kanalıma hoş geldiniz. Necəsiz? İnşallah ki, hər biriniz yaxşı olarsınız. Bugünləri mən qış üçün yarpaq bağlayırdım. İstədim sizinlə də çəkim paylaşım. Bu üsulla hər il bağlayıram. İllərlə qalsa belə xarab olmur. Rəngi qaralmır. Buyurun keçək hazırlanmasına. Mən 2 kilogram üzüm yarpağından istifadə elədim. Sərmişəm stolun üstünə. İndi bunları irili xırdalı dəstələrə böləcəm. Mən dəstələrə bölüm, sonra görüşərik. Budur kızlar, mən bütün yarpaqları dəstələdim. Düzdür, biraz yorucu işdir, amma belə istifadəsi daha səliqəli və rahat olur. Qazın üzərinə 4 litr su qoymuşam. Üzərinə 3 xörək qaşığı turşu duzu əlavə edirəm. Və dəstələdiyim yarpaqları həmin suya salıb, 3 saniyə bir üzünü, 3 saniyədə bir üzünü suya salıb çıxardıram. Çox saxlamaq lazım deyil. Bu şəkildə bütün yarpaq bitənə kimi təkrar eləyirik. Su azaldıqca da su və duz əlavə eləyirik. İndi isə keçirik bankalara yerləşdirməyə. Mən bu şəkildə yerləşdirirəm. Belə daha səliqəli görsənir mənə görə. Siz necə istəsəniz o şəkildə də bankalara yığa bilərsiniz.
Bankaları doldurduqdan sonra 1 litr isti suya 1 xörək qaşığı duz əlavə edib bankaların üzərinə əlavə edirik. Yağ bıçağı ilə də ehmalca bankada olan havanı çıxardırıq ki, su bankanın hər tərəfinə keçsin. Və budur, bankalarım artıq hazırdır. Çox gözəl alındılar. Allah hər kəsin evinə bol ruzi bərəkət versin. Hər kəs istədiyini ürək rahatlığı ilə hazırlaya bilsin. Sağ olun, Allah əmanət olun.